Hər vaxtınız xeyir dəyərli izləyicilərim və bu gün sizinlə təmiz rulet hazırlayırıq. İçliyi isə alma olacaq. İçində də, üzərində də alma yerləşdirə bilərsiniz. Gəlin başlayaq. Bizə alma, qatlaşdırılmış süd, yumurta, qabartma tozu, un, e, duru bitki yağı, şəkər tozu lazımdır. Gəlin başlayaq. Birinci növbədə tavamızı hazırlayırıq. Tavaya mütləq kağız salın və içərisini bir azcığıq yağ doğrayın kərəyo olsa taha məqsədəuyğundur həm tamı, həm ətri gözəl olar. İndi almanı rəndədən keçirdirik. Almanın mütləq qabığını soyun. Rəndədən keçirdiyimiz almanı tavaya yerləşdirəyik və onu bərabər halda, ə, arasında yer qalmama şərti ilə yerləşdiririk. Daha sonra üzərinə biraz limon rəndəsi, ə, limon qabığının rəndəsini rəndələyirəm və Əgər istəsəzsiz limonun bir iki damcı suyunu da əlavə edə bilərsiniz ki, almanız tündləşməsin. Üzərindən ölçüdə verilən şəkər tozunu əlavə edirik. Limon istəmirsinizsə əlavə etməyə də bilərsiniz. Və bunu sobaya yerləşdiririk 150-160 dərəcəlik. Sobada hardasa 10 dəqiqə qalsın, siz xəmirinizi hazırlayana qədər. İndi qabımıza bir çimdik duz, iki yumurta əlavə edib bunu bir azcığı qarışdırırıq çalmaq ehtiyacı yoxdur, qarışdırsaz kifayətdir. Üzərinə qatlaşdırılmış süd əlavə eləyirik. Üzərinə 50 ml bitki yağı əlavə eləyirik və bunu da yaxşıca qarışdırırıq. Fikir verdisə, qatlaşdırılmış süd bir az tünd idi. Bu mütləq deyil ki, belə bir süd olsun, fərqi yoxdur, açıq rəngdə olmalıdır, amma mən açdığım ə qablaşdırmam üçün nə tün çıxdı, ona görə elə bununla da istifadə elədim. Pis də alınmadı. Yəni varyonka deyil, zquşyonkadır. İndi üzərinə bir stəkan un, stəkan 250 ml idi, üzərinə qabartma tozu və şəkərli bəngi əlavə elədim. Bunu da yaxşıca ələkdən keçiririk. Və indi qarışdırmaq lazımdır. Elə qarışdırırıq ki, içərisində topası qalmasın. Uzun müddət qarışdırmayın. Topaları ə, çalışın ki, tez dağılsın içində. Və qarışdırıldığımız xəmirin qalınlığını istəyirəm sizə göstərəm. Baxın, belə lent kimi axır. Axıcı xəmirdir. Sobadan almaları çıxartdıq. Gördüyünüz kimi onlar bir azacıq, deməli, karamelizə olub. Çox az, istəsəz çox da qoya bilərsiz qalsın. Yəni o sizin istəyinizə bağlıdır. Hər tərəfinə, üstündən duru xəmirimizi əlavə eləyirik. Yəni almaların üstü tamamilə örtülməlidir. Bu mütləqdir, çünki ruletnizi sonra çevirəndə o parçalanıb dağıla bilər. Sobamızı indi 180 dərəcəyə ayarlayırıq. Əbə-hərdəsə bir ə, 10 dəqiqə, 10-15 dəqiqə lazım olacaq ki, içli xəmirin qızarsın. Üzərindən bir almanı dilimləyib düzə bilərsiniz. İstəmirsinizsə bunu etməmək də olar. Almanı düzərkən e, soba tavasının qırağından hardasa 115 e, 18 sm aralı yerləşdirin ki, burarkən o almalar üstə düşə düşsün. Üstü qızarana qədər bişirdim və çıxardım. Mənə 13 dəqiqə vaxt lazım oldu. İndi soyutmadan bunun üzərinə bir başqa bir kağız salıb çevir çevirəcəyəm kağız, nəm dəsmal və ya baxın sizdə nə varsa <laughs> ondan istifadə edə bilərsiniz, lakin həmin o üstünə saldığınız kağızla sonra buracaqsınız. Çevirdiy, çevirəndən sonra altındakı kağızı çıxarırıq. İstisiz -isti çıxarın ki, almalar kağıza yapışıp çıxmasın, xəmirin üstündə qalsın. Rahatlıqla çıxır və indi istəna saldığınız təsmal və kağızla birlikdə bükürsüz. Çox yumuşaq, ə, belə quru olmayan bir rulletiniz alınacaq. Həddindən artıq ləzzətli, çox vaxtınızı aparmayan bir şirniyyatdır. Özü də ölçüsü də çox iri alınır. Tavan Ölçüsünü videonun altında yazacağım. Hər halda bu 38 santimetr uzunluqdadır vurulət. Dilimlərə ayırdım və indi e, boş qabda göstərmək istəyirəm sizə ki, nə qədər yumşaqdır. Baxın, yupi yumşaq. İçində artıq içliyi də var. Üstünə basanda da baxın, süngər kimi dala qayıdır. Çox xoşum gəldi bu reseptdən, ona görə sizinlə paylaşdım. Siz də hazırlayın, nuşə canlıqla yeyin. Ruz bərəkətiniz bol, canınız sağlam olsun. Qulağınız həmişə xeyir xəbər eşitsin. Hamınızın üzündən gülüş əskik olmasın. Sağ olun, sağolla qalın. Gələn videolarda görüşənə qədər, xudahafiz.